Reala baxırsınız, biz hazırda Heydər Əliyev adına Beynəlxalq Hava Limanındayıq və bura gəlişimizin əsas məqsəd Rusiyadan gətirilən vaksinlərlə bağlıdır. Qeyd eləyək ki, bugün Azərbaycana Rusiyadan Sputnik V vaksininin gətirilməsi həyata keçirilir və bu prosesdə Səhiyyə Nazirinin müavini Viktor Qasımov və Xarici İşlər Nazirinin müavini Xələf Xələfov da iştirak edir. Ümumiyyətlə, bu vaksinlərin gətirilməsi Azərbaycan-Rusiya dostluq və əməkdaşlığın bir təzahürüdür. Ümumiyyətlə, məlumat verərdiniz zəhmət olmasa. Bu həm siyasi aksiyadır. Onu göstərir ki, Azərbaycan-Rusiya arasında sıx əməkdaşlıq var, siyasi etibar var, etimad var, strateji tərəfdaşlıq münasibətləri var. Biz müxtəlif sahələrdə sıx əməkdaşlıq edirik. O cümlədən səhiyyə sahəsində biz geniş əməkdaşlıq edirik və bu baxımdan da vaksinlərin Azərbaycana gətirilməsi və bu birgə pandemiya ilə birgə mübarizənin bir təzahürüdür, bir nümunəsidir. Düşünürəm ki, Azərbaycan bugün beynəlxalq səviyyədə, bu sahədə geniş əməkdaşlıq edir. Bilirsiniz ki, biz Ümum Dünya Səhiyyə Təşkilatına 10 milyona qədər dollar yardım göstərmişik. Latin Amerikası ölkələrinə, qoşulmayan ölkələrin bir çoxlarına humanitar dəstək göstərmişik. Müxtəlif kampaniyalarla bu farmasevtik və bu vaksini icad edən kampaniyalarla əməkdaşlıq edirik. Viktor müəllim söylədi ki, AstraZeneca Azərbaycana gətirilibdir. İndi Sputnik V gətirilibdir və ola bilsin ki, bizim beynəlxalq əməkdaşlıq diapazonu daha da genişlənəcəkdir. Və əsas məqsəd də Səhiyyə Nazirinin nümayəndəsi dediyi kimi, hörmətli prezidentimiz və hörmətli birinci vitse prezidentimizin səyləri nəticəsində bu virusla mübarizəyə daha mütəşəkkil yanaşmaq və daha bunu səmərəli etmək, insanlarımızın sağlamlığını qorumaq və bu problemdən Azərbaycanı xilas etməkdən ibarətdir. Təşəkkür edirəm, Xələf müəllim. Qeyd eləyək ki, bizimlə canlı bağlantıda həm söhbət olan şəxs Xarici İşlər Nazirinin müavini Xələf Xələfov idi. Viktor müəllim, sizin də fikirlərinizi öyrənək. Bundan əvvəl AstraZeneca vaksinləri ölkəyə gətirildi. Hazırda Sputnik V vaksinlərinin gətirilməsi həyata keçirilir. Ümumiyyətlə, məlumat verərdiniz bu vaksinlərin əhəmiyyəti haqqında, rolu haqqında. Bilirsiniz, nəinki Sputnik V, ümumiyyətlə, koronavirusa qarşı vaksin mütləq qaydada bugün əhalimizə çatdırılır. Və çox şadam ki, vaksinların keyfiyyəti və təhlükəsizliyi yüksək səviyyədədir. Azərbaycanda bayaq mən dediyim kimi, Çin istehsalı vaksini əsasən istifadə olunurdu. Sonradan AstraZeneca vaksini gəldi, bugün Sputnik V vaksini və bunlar hamısı əhalimizin sağlamlığı naminədir. Ölkə rəhbərliyi tərəfindən həddindən artıq çox iş görülür ki, bu vaksinlər daha tez ölkəyə gəlsin və nə qədər çox əhalini və qısa müddətdə biz əhatə edə bilsək, o qədər tez bu pandemiya ilə mübarizədə nailiyyətlər əldə edəcəyik. Təşəkkür edirəm, Viktor müəllim, sizə. Xatırladaq ki, bizimlə canlı bağlantıda həm söhbət olan şəxs Səhiyyə Nazirinin müavini Viktor Qasımov idi. O, bugün Azərbaycana gətirilən, daha doğrusu Rusiyadan gətirilən Sputnik V vaksini ilə bağlı məlumat verdi. Qeyd elək ki, bundan əvvəl də Rusiyanın istehsalı olan digər vaksin olan AstraZeneca vaksini Azərbaycana gətirilmişdi. Hazırda isə təyyarədən həmin vaksinlərin endirilməsi prosesi həyata keçirilir. Bunu kadrlardan görmək mümkündür.